Rusya 27 minə yaxın əskərini itirib. Onların çoxu gənc çağırışçılardı. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski xalqa müraciətində deyib. Zelenski Rusiyanın hərbi itkilərindən də danışıb. Müharibə başlayandan indiyə qədər Rusiya 3000-dən çox tankını, zirehli döyüş maşınını, çoxlu sayda hərbi texnikasını, helikopterlərini, pilotsuz təyyarələrini və ümumilikdə bir dövlət olaraq bütün perspektivlərini itirib. Əslində bu müharibənin nə qədər davam edəcəyini bugün heç kim proqnozlaşdıra bilməz. Amma biz torpaqlarımızı tezliklə azad etmək üçün əlimizdən gələn edirik. Müharibəni bitirmək üçün hər gün çalışmaq bizim prioritet işimizdir. Lakin bu təəssüf ki, təkcə bizim insanlarımızdan asılı deyil. Bu həm də tərəfdaşlarımızdan, Avropa ölkələrindən, bütün azad dünya ölkələrindən asılıdır deyə Zelenski bildirib. Zelenski Rusiyanın Ukrayna limanlarını blokadaya almasının dünyada geniş miqyaslı ərzaq böhranına gətirib çıxaracağını deyir. Bunu artıq bütün dünya ölkələri etiraf eləyib. Rusiya rəsmiləri də açıq şəkildə dünyanı hədələyirlər ki, onlarla ölkədə aclıq olacaq. Və belə bir aclığın nəticələri nə ola bilər? Bu, hansı siyasi qeyri-sabitliyə və miqrasiya axınına gətirib çıxaracaq? Nəticələri aradan qaldırmaq üçün nə qədər pul xərcləməli olacaqsınız? Bunlar Rusiyaya qarşı sanksiyaları dayandıran və ya Ukraynaya yardımı təxirə salmağa çalışanların cavab verməli olduğu suallardır. Müharibənin hər günü qlobal təhlükənin artmasıdır. Bu, Rusiya üçün təkcə Avropada deyil, dünyanın digər yerlərində də qeyri-sabitlik yaratmaq üçün əlinə düşən yeni fürsətdir. Ona görə də Rusiyaya qarşı daha çox təzyiq lazımdır deyə Zelenski vurğulayıb.